Maştağada yeni açılmış Randevu Şirniyyat Evi sizin xidmətinizdədir. Avropa, Türk və Şərq şirniyyatları ilə yanaşı özəl günlərinizin sevincini ekskluziv şirniyyatlar qatmaqla sizinlə bu sevinci bölüşməyə hazırıq. İstəyinizə görə fərdi tərtibatına fərqlənən, misilsiz naxışlarla bəzədilmiş, eləcə də üzərinə təsvir və ya rəsim vurulmuş müxtəlif növlü tortlar hazırlaya bilərik. Bu əsrarəngiz şirniyyatlar ad günləri, toy mərasimləri, korporativ yığıncaqlar və digər bayram tədbirlərinin əsr bəzəyi olacaq. Randevu Şirniyyat Evinin ikinci mərtəbəsində isə sizə tort və şirniyyatların hazırlanması üçün ləvazimatlar təqdim olunur. Silikon və şəkər xəmirinin qəlibləri, krem şanti, hərf rəqəmlər, parti şamları, krem başlıqları, sulu və quru qida boyaları, şəkər xəmirlər, jelilər, ədviyyatlar, tepsillər, aristaklov şamlar, fırça və qələmlər. Münasib qiymətə keyfiyyətli məhsulları bizdən əldə edə bilərsiniz. Randevu Şirniyyat Evinin məhsulları yüksək keyfiyyətli ingredientlərdən bütün ərzaq istehsalı normalarına əməl edilməklə hazırlanaraq ISO standartlarına görə sertifikatlaşdırılıb. Randevu, ağız dadınızın doğru ünvanı. Ünvan, Maştağı qəsəbəsi 4 yol. Əlaqə nömrələri 055 599 63 64 055 616 05 60.